Bismillahi ve billah ve bi zikri veliyillah. Allahümme accil veliyyikel ferec. Esselamu aleyki ya Fatimetü Zəhra. Salamullahi aleyha. Möhtərəm Zəhra TV izləyiciləri, Əhl-i Beyt əleyhimussalamın xilqəti, yaranışı bir sıra məsələlərdə digər məxluqatlardan fərqlənir. Bu fərqlənmə onların digər məxluqatdan mütləq üstünlüklərinə görədir. Lakin cismani yaradılışın fiziki quruluş baxımından insanlarla oxşar yaradılıblar. Əhl-i Beyt əleyhimussalamın hamısı. Necə ki, Kəhf surəsində Mütəal Allah Peyğəmbərin dilindən buyurur, Qul innəma ənə bəşərun mislukum. De, mən də sizin kimi bir bəşərəm. Mütəal Allah insanların yaranışı ilə imamların cismani yaranışını eyni qərar verib. Ali İmran surəsinin 59-cu ayəsində Mütəal Allah buyurur ki, İnnə məsələ İsa indəllah kəməsələ Adəm min turab. Mütəal Allah bildirir ki, Həzrəti İsa əleyhissalamın Allah yanındakı misalı Adəm əleyhissalamın misalı kimidir ki, o da torpaqdan yaranıb. Peyğəmbər də əleyhissalam da torpaqdan yaranıblar cismani baxımından. Əleyhissalam həm Həzrəti Zəhra salamullahi aleyhanı dəfn eləyəndə, həm öz başına zərbət dəyəndə bu ayəni zikr eləmişdi. Minha xələqnakum, sizi ondan yaratmışıq, yəni torpaqdan. Və fiha nuidukum, sizi ona tərəf qaytaracaq, yəni torpağa. Və minha nuxricukum tarətən uxra, Taha 55. Və yenidən sizi həmən o torpaqdan çıxardacağıq. Yəni, bütün insanların cismani yaranışı torpaqdandır. Əhl-i Beyt əleyhimussalamın da cismani yaranışı torpaqdandır. Lakin bir şəxsin cismani yaranışının ünsürü torpaq deyil. Bu şəxsin cismani yaranışı da nurdan olub. Bu da Həzrəti Fatimə Zəhra salamullahi aleyhadır. Mərhum Şeyx Abbas Qumi Beytul Əhzanda xanım Xədicə salamullahi aleyhanın hamilə qalması barədə yazır. Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləm asimana qalxanda cənnətin nemətlərindən yedi, həmin yediklərindən həzrətin sülbündə su əmələ gəldi. Peyğəmbər sallallahu aleyhi və səlləm yerə qaydanda xanımı ilə bir yerdə oldu və xanım Xədicə salamullahi aleyha Həzrəti Fatimə salamullahi aleyhaya hamilə qaldı. Beləliklə, Fatimə salamullahi aleyha insan surətində olan bir huridir. Zahirdə insan surətindədir, lakin vəsflərdə və əxlaqda hurilər kimidir. İndi bu danışacağıq, bunları açacağıq inşallah. Bu səbəbdən Peyğəmbər hər zaman behişt üçün darıxırdısa, xanım Fatimə salamullahi aleyhanı qoxlayırdı ki, behiştin və tuba ağacının ətinin ondan alsın. Buna görə xanım Fatiməni çox öpürdü. Onun bu əməli bəzi xanımlarının xoşuna gəlmirdi. Onlara ağır gələn bu şey onların Həzrəti Zəhranın məqamı barədə olan cahilliklərinə görə idi. Əhl-i Beyt əleyhimussalamın ruhunun yaranmasına gəlincə, İmam Sadiq əleyhissalatu vəssalam buyurur, İnnəllaha təbarəkə və təala xələqəna min nuri əzəməti. Allah təbarəkə və təala bizi öz əzəmətli nurundan yaradıb. Yəni artıq burada söhbət cisim yox, ruhdan gedir. Dedik ki, cisimləri torpaqdan. Amma ruhlarına gəlincə buyurur ki, Allah təbarəkə və təala bizi öz əzəmətli nurundan yaradıb. Bu cür yaradılışda heç kəsin payı yoxdur. Mərhum Əllamə Məclisi cild 15, səhifə 10-da Kənz-i Camil Fəvaid və Təvil Ayət-i Zahirə əsərindən Ənəsin Peyğəmbərin belə buyurduğunu nəql eləyir. İnnəllaha xələqəni və xələqə Aliyyən və Fatimə vəl-Həsən vəl-Hüseyn Qəblə ən yaxluqa Adəm. Allah təbarəkə və teala buyurur, Peyğəmbər buyurur ki, məni, Əlini, Fatiməni, Həsən Hüseyin əleyhimussalamları Adəmi yaratmamışdan qabaq yaradıb. Hinə la səma əməmriyyə. O vaxt nə ucaldılmış bir səma var idi və la ərzə mədhiyyə, nə də döşənmiş bir yer var idi. Və la zulmət və la nur, nə zülmət var idi, nə nur. Təsəvvür edin nə deməkdir bu? Nə işıq var idi, nə qaranlıq. Və la şəms və la qəmər, nə günəş var idi, nə də ay. Və la cənnət və la nar, nə cənnət var idi, nə cəhənnəm. Fəqaləl Abbas, İbn Abbas Peyğəmbərin əmsidir. Abbas dedi, Keyfə kanə bəd'u xəlqikum, ya Rasulallah, bəs sizin yaradılışınızın təməli necə oldu, necə baş verdi Allahın sizi yaratması? Fəqalə ya əm, Peyğəmbər burada, ey əmi, ləmma əradəllah ən yaxluqənə təkəlləmə bir kəlimətin. Elə ki, Allah istədi bizi yaratsın, bir kəlmə dedi.
Xələqə minha nuran. O kəlmədən bir nur yaratdı. Sümmə təkəlləmə bi kəlmətin uxra. Sonra bir dənə başqa bir kəlmə dedi. Fəxələqə minha ruhan. O kəlmədən də bir ruh yaratdı. Təsəvvür edin. Bir kəlmə deyir, ondan bir nur yaradır və bir digər bir kəlmə deyir, ondan ruh yaradır. Sümmə məzəcən nur bir ruh. Sonra o nuru ruha qarışdırır. Fəxələqəni, məni yaratdı. Və xələqə aliyyən, Əlini yaratdı. Və Fatimə, vəl-Həsən, vəl-Hüseyn. Sonra Fatiməni, Həsəni və Hüseyni yaratdı. Fəkunna nusəbbihu. Biz onu təsbih deməyə başladıq. La təsbihə, hansı ki təsbih də yox idi. Yəni Allahı zikr edən, Allaha gözəl sözlər deyən də belə yox idi. Və nuqaddisuhu hinə la təqdisələ. Biz onu müqəddəs bildik, hansı ki heç kim onu təqdis eləmirdi. Bu hədis onun göstəricisidir ki, Əhl-i Beyt əleyhissalamın nuru Allahın əzəmətli nurlarındandır. Mütəal Allah Əhl-i Beyt əleyhissalamı xəlq edəndən sonra onların adını da özü qoyur. Mütəal Allah Həzrəti Adəmə Əhl-i Beyt əleyhissalamın nurlarını göstərir və buyurur. Fəənə Məhmud və haza Muhammed sallallahu aleyhi və səlləm. Mən Məhmudam, bu isə Muhammeddir. Və ənəl Ali və hada Aliyyun. Mən Aliyəm, bu Əlidir aleyhissalam. Və ənəl Fatir. Burada da bir gözəl mətləb var. Niyə özünü Fatir kimi təqdim edir və deyir bu Fatimədir. Bu niyələr inanın ki bizim elmimizin artmasına, Əhl-i Beyt əleyhissalamı tanımağımızda böyük fayda və mənfəətləri var. Siz təsəvvür edin. Deyə bilərdi ki, məsələn, ənəl xaliq fəhadihi Fatimətəz Zəhra. Elə demir. Deyir ənəl fatir və hadihi Fatimətəz Zəhra. Fatir yəni yaradan və bu isə Fatimə-i Zəhradır. Yəni yaranış var ha. Bütün bu yaranış var ha. Onun Fatimə-i Zəhra salamullahi aleyhaya bağlılığı var, asıllığı var. Əgər o olmasaydı, heç kimi yaratmazdı. Necə ki buyurur Peyğəmbərə, Lolakə və mə xələqtul əflak. Sən olmasaydın bütün fələkləri yaratmazdım. Lola Aliyyun və mə xələqtuk. Əli olmasaydı səni yaratmazdım. Və lola Fatimə və mə xələqtukuma. Fatimə olmasaydı sizin ikinizi yaratmazdım. Sonra göstərir və ənəl ihsan və hazəl Həsən. Mən ihsanam, bu Həsəndir əleyhissalam. Və ənəl muhsin və hazəl Hüseyn əleyhissalam. Mən muhsinəm, bu isə Hüseyndir. Adlar Əhl-i Beytin xüsusunda ünvandır. Ey gözəl eşidənlər, ünvandır. Allah haqqı ünvandır. Onları tanımaqdan ötürü adlar ünvandır. Bircə adını qoyasan və haqqında fikirləşəsən, məlumatları da toplayasan, axı bu adı verən Allahdır. Sadə dəstigah ola bilməz. Altında nə qədər mənalar yatır. Çünki adı verən Allahdır. Hamısı ünvandır onları tanımağa. Çünki Allah bu adları qoyub. İmam Sadiq əleyhissalam buyurur ki, li Fatimətə tis'atu əsmain indəllah. Allahın yanında Fatimə-i Zəhranın 9 adı var. Yanında 9 adı olan şəxsin özü hardadır görəsən? Özü nə əzəmətdədir? Fatimə, Siddiqə, El-Mübarəkə, Və-Tahirə, Və-Zəkiyyə, Və-Raziyyə, Və-Mərziyyə, Və-Muhaddəsə, Və-Zəhra. Allah yanındadır bunların adları. Siz təsəvvür edin. Siddiqə düz danışan, mübarəkə, bərəkətli, Tahirə pak, Zəkiyyə pak, Raziyyə Allahın razı qaldığı, onun da Allahdan razı qaldığı, Mərziyyə həmçinin, Muhaddəsə mələklə danışan, vəhiy gələn, Zəhra ki parlaq nur, əzəmətli nur. Adların növbənəv olması onun şən və məqamlarının növbənəv olmasına dəlalət edir. Bu şəxslər Allah'a göstərən aynalardılar. Hər kəs onları tanıyır, Allah'ı da tanıyır. Əksi də məlumdur. İmam Rıza aleyhissalam ziyarəti camiyə səğirədə deyir, mən ərəfəkum fəqəd ərəfəllah, mən cəhiləkum fəqəd cəhilallah. Sizi tanıyan Allah'ı tanıyır, sizi tanımayan Allah'ı tanımır. Niyə? Sizi tanımayan deyəcək ki, Allah göydə oturub, əli var, ayağı var, düşür, qalxır, sepi var, saqqal, nə bilim, üzündə tük çıxmır, saçları buruq-buruqdur. Eləyir cisim. Belə Allah'a inananla, ümumiyyətlə Allah'a inanmayan arasında nə fərq var? Fatimə sözü fətim maddəsindən götürülüb kəsmək,
ayırmaq mənasını verir. İndi görək hansı mənalarda kəsmək və ayırmaq mənalarını verir. İmam Muhammed Baqir əleyhissalam buyurur, elə ki xanım Fatimə Zəhra salamullahi əleyha dünyaya gəlir. Bir mələk gəlir, peyğəmbərin dilinə hakim olur və peyğəmbəri danışdırır. Deyir ki, mən bu uşağın adını qoydum Fatimə. Sonra deyir, sonra qalə fətimtuki bil elm, səni elmlə ayırdım bütün məxluqatlardan və fətimtuki əni təms, səni bütün elmlə bütün çirkinliklərdən ayırdım. Sümmə qal Əbu Cəfər. Sonra İmam Sadiq əleyhissalam buyurur, İmam Baqir əleyhissalam buyurur, vallah laqad fətəməhallah təbarəkə və təala bil elmi əni təmsi vəl misaq. Buyurur ki, Allaha and olsun, Allah Teala onu əhd, peyman vasitəsilə onu elmlə cahillikdən ayırdı və aludəçilikdən uzaq tutdu. İnni fətimtu ki bil elm, mən səni elmlə ayırdım. Mərhum Əllahu Məclisi bu barədə buyurur, yəni sən uşaqlıqdan aliməsən, nəinki böyüyüb elmə sahib olmusan, ən balacalıqda. Təsəvvür edin, xanım Xədicə salamullah əleyha dünyasını dəyişib. Xanım Zəhra salamullah əleyhanın 5 yaşı var. Cəbrail gəlir xanım Zəhra salamullah əleyha üçün təsəlli gətirir. Deyir ki, narahat olma, anon yaxçı yerdədir və Allah sənə salam deyir. Xanım Zəhra salamullah əleyha 5 yaşı var. Həşr surəsinin axırıncı ayəsi ilə Allahın salamına cavab verir. Deyir, salam odur, salam ondandır və salam ona tərəfdir. Bax, uşaqlığından alimədir. Hətta sən yaranışın əvvəlindən bütün Rəbbani elmlərə sahib olmusan. İnni fətəmtuki bil elm, səni elmlə ayırdım. Nədən? Ənil cəhl, yəni cəhildən. Ənil ənbiyai və ənil məlaikə və ənil avliya və ənil xəlaik. Sən bütün peyğəmbərlərdən ayrısan, mələklərdən ayrısan, Allah dostlarından və bütün məxluqatdan ayrısan. Əllahu Məclisi Biharda qeyd edir, Əl-Xəraic vəl-Cəraihdən Musa, Xızır dəryanın kənarında oturublar, görürlər bir kuş gəldi, bunların qabağında bir dimdik o yana atdı, bir su, bir damlada dimdiyində bir su digər bir tərəfə atdı. Bunlar özlərinə deyirlər ki, görəsən bu quş nəyi çatdırmaq istəyir bizə? Ondan sonra Həzrəti Cəbrail gəlir. Deyir, bilirsiniz bu quş nə demək istəyirdi? Bunlar soruşurlar ki, xeyr, bilmirik. Onlar deyirlər, Həzrəti Cəbrail onlara deyir ki, bu quş demək istəyirdi ki, axirə zamanda bir kişi, 2 nəfər gələcək, yəni Peyğəmbər və Əleyhisselamı nəzərdə tutur, onların elminin yanında siz ikinizin elmi bir yerdə bir damcı qədərdir. Yəni, belə bir şəxsiyyətlərdilər Əhl-i Beyt əleyhissalam. Xanım Fatimə Zəhra salamullah əleyha da həmin o elmin daşıyıcısıdır. Çünki bu xanım da Əleyhisselam kimi Allahın əzəmətli nurunun təcəllasıdır. Bu cümlədən məqsəd, yəni səni fətəmtuki əni təms, bütün çirkinliklərdən uzaqlamışam. Bu cümlədə əsas məqsəd qadınlara məxsus olan xüsusiyyətlərdir ki, xanım Fatimə Zəhra onlardan deyil. Hura-u insiyyə, insan surətinə düşmüş huri, yəni qadınlarda olan bəzi xasiyyət və xüsusiyyətlər ki var, məsələn, uşaq dünyaya gətiriləndə və başqa şeylərdə, onların xanım Fatimə Zəhrada yoxdur. Nəql olunur Ayşədən ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin üstünə qaçır bir dəfə, deyir ki, ya Resulallah, Fatimə Həsəni dünyaya gətirdi, durdu namaz qılmağa. Axı, qadınlar uşaq dünyaya gətirəndən sonra müəyyən gün ki, şəriətdə də qeyd olunub, 10 gün namaz qılmazlar, onlardan müəyyən bir şeylər xaric olur. Peyğəmbər təbəssüm edir, deyir, o bətuldur, özündə olanları onun haqqında fikirləşmə. O bunlardan uzaqdır, mübərradır, havra-u insiyyə, həmişə pakdır. Mən bunu açıq formada deyə bilmirəm. İnşallah bilənlər özləri bilirlər, hurilərdə hansı xüsusiyyət var. O xüsusiyyət xanım Fatimə Zəhra salamullahi əleyhada mövcuddur. Daha sonra nəyə görə Fatimə adlanıb? İmam Sadiq əleyhissalam buyurur ki, İnnəmə summiyyət Fatimə liənnəl xəlqə futimu ən mərifətha. Ona görə Fatimə adlanıb ki, bütün insanlar onu tanımaqdan kəsiliblər. İnsanlar deyil, xeyr, bütün xəlq onu tanımaqdan, heç Həzrəti Cəbrail əleyhissalatu vəssalam belə onu tanıya bilməz, onu tanımayıb, tanıya da bilməz, qüdrəti yoxdur, idrakın fövqündədir. Siz təsəvvür edin, İmam Hüseyin əleyhissalatu vəssalama bir nəfər deyir ki, öz fəzilətlə, 3 nəfər daha doğrusu deyir ki, öz fəzilətlərinizdən mənə danışın. İmam buyurur ki, siz onları eşitməyə qüdrətiniz çatmaz. Bunlar imamı məcbur edirlər. Axırda İmam əleyhissalam buyurur ki, bu söhbətim də
Bu danışdığım hədis də Əl-Qətlədə mövcuddur. Öz sənədləri ilə mərhum müstənbit qeyd edib. İmam buyurur ki, 2 nəfər çıxsın bayıra, 1 nəfər qalsın. Ona bir neçə şey danışım. Əgər o həzm edə bilərsə, siz 2 nəfərə də çıxar özü danışar. Bu 2 nəfər çıxır bayıra. İmam əleyhissalam ona nə danışırsa, həmən adamın saçları ağarır, saqqalı ağarır, hədisi yadından çıxardır imamın danışdıqlarını. İmam buyurur ki, əgər danışdıqlarım yadında qalsaydı, ağlın da başından çıxardı. İndi siz təsəvvür edin, bu İmam Hüseyin ağadır və o, xanım Fatimə Zəhra salamullahi aleyhanın bədəninin cövhərindəndir. Gör, xanım Fatimə Zəhra salamullahi aleyha nə əzəmətdədir, nə uca məqamdadır. Siz bunu dəqiq bilin ki, xanım Fatimə Zəhra salamullahi aleyhanın nurundan yaranıb İmam Həsəndən İmam Hüseyin. Bəs xanım Fatimə Zəhra o ikisindən üstündür və fövqəladə, dərk olunmaz səviyyədə üstündür. Oxuyacağım hədisə diqqət buyurun. Ayşə deyir ki, daxil oldum Fatimənin evinə və o Həsən və Hüseynlə. Hüseyn üçün yemək hazırlayırdı. Bir qabın içində süd var idi, meyvə var idi qazanın içində və qazan da neyniyirdi? Yübəqbiqu, yəni laqqıldayırdı, elə qaynayırdı, laqqıldayırdı və mən gördüm ki, Fatimə Zəhra əlin salıb içinə boş əli ilə o qaynayan, laqqıltı ilə qaynayan qazanı qarışdırır. Qaçır bunu gedir atasına danışır. Deyir ki, mən belə bir hal gördüm. Qazan qaynayır laqqıltı ilə, əlin salıb qazanın içini qarışdırır. Əbu Bəkir qızına deyir ki, bunu heç kimə danışma, qoy bilinməsin bu şeylər, yəni onların özəllikləri və kəramətləri. Və bu xəbər yalnız gedir Peyğəmbərə axır çatır. Peyğəmbər işarə ilə bildirir ki, bəziləri istəyirlər ki, mənim ailəmə aid olan xüsusiyyətləri gizlətsinlər, amma bu mümkün deyil. Fatiməyə Allah odu haram edib, o əlin salar o laqqıltıyan, qaynayan qazanın içinə və onu qarışdırar. Və başqa bir hədisdə var. Niyə Fatimə Fatimə adlanıb? İnnəmə summiyyət Fatimə li'ənnaha futimət şi'ətəha minən-nar. Ona görə Fatimə Zəhra ona Fatimə adlanıb ki, onun şiələrini Allah cəhənnəmdən ayırıb və futimə a'dauha an hubbiha, düşmənlərini də onu sevməkdən ayırıb. Düşməni onu sevə bilməz. Həzrət Əli əleyhissalatu vesselam buyurur ki, məni sevənin 2 qaşının ortasından burnunun üstünə zülfüqarla çırpsam, yenə də məni sevər. Lakin məni sevməyənə səhər axşam yağ, bal yedizdirsəm, o məni yenə də sevməyəcək. Səkuni adında biri qucağında təzə dünyaya gəlmiş bir qız uşağı ilə gəldi İmam Sadiq əleyhissalatu vesselamın yanına. Fəqalə ma səmmeytəha. İmam ona dedi ki, adını nə qoydun? Qultu Fatimə. Dedim, adını qoymuşam Fatimə. Qalə ah, ah, ah. 3 dəfə dedi, ah, ah, ah dedi. Sümmə vəda'a yədəhu ələ cəbhətihi. Sonra əlin qoydu onun alnına. İlə ən qal, əmə izə səmməytəhə Fatimə və la təsubbuha və la təl'anha və la tədribha. Nə bada onu söyəsən, nə bada ona lənət deyəsən, nə bada onu vurasan. Sən ki, onun adını nə qoymusan? Zəhra qoymusan. Bu danışdıqlarımızın xülasəsi budur ki, xanım Fatimə Zəhra salamullahi aleyha Allah təbarəkə və təalanın əzəmətli nurudur. Hansı ki, o nur anlaşılmaz bir məsələdir. O nuru heç kim dərk edə bilməz. Təsəvvür edin, o nuru Allah təbarəkə və təala aşkar eləyəndə, zahir edəndə, üzə çıxardanda, bütün mələklər, təsəvvür edin, bütün mələklər üzü üstə xərrət sacidətən səcdə edən halda düşdülər yerə və Allahdan soruşdular, ilahi bu nədir? Müteal Allah buyurur ki, mənim əzəmətli nurumdur. Onu peyğəmbərlərimdən bir peyğəmbərin sülbündən xaric edəcəyəm və müqəddəs imamlar həmən o nurun nəslindəndir. Allah Quranda buyurur, Allah-ı Nur surəsinin nur ayəsi, Allah nuru səmavati vəl-ərz. Allah yerlərin və göylərin nurudur. Məsəlü nurihi, onun nurunun misalı kəmişkatin, bir çıraq qabı oxşayır. Fiha misbahun, o çıraq qabının içində bir çıraq var. Əl misbah fi zücacətini zücacə. O çıraq da bir şüşənin içindədir. Kəənnəhu kovkabun durriyyun, parlaq bir ulduz kimidir. İmam Sadiq əleyhissalam buyurur, çıraq qabından məqsəd Fatimə Zəhradır. Çıraq qabıdan məqsəd, demək çıraq qabından məqsəd Fatimədir, çıraqdan məqsəd İmam Həsəndir, şüşədən məqsəd İmam Hüseyndir, parlaq ulduzdan məqsəd yenə xanım Fatimə Zəhra salamullahi aleyha. Nurun əla nur, ayətdəki keçir, nur üstə nur var orada, buyurur minha Fatimədən imamun bə'də imam.
ardıca gələn bütün imamlar xanım Fatimə Zəhradandır. Məsələ budur, möhtərəm əzizlər. Allah ardıca o ayənin ardıca buyurur ki, fi buyutin əznəllah ən turfa'a və yuzkərə fiha ismuhu, o evlər ki, Allah icazə verib adı orada ucalsın. Bir nəfər qalxdı ayağa, dedi ki, bu ev kimin evidir, hansı evlərdir? Peyğəmbər buyurdu, peyğəmbərlərin evidir. Sonra Əbu Bəkir xanım Fatimənin evini göstərdi. Dedi, bu da o evlərdəndirmi? Peyğəmbər buyurdu ki, bəli, bu ən əzəmətlilərindəndir. Xudavənd-i Mütəal bizi xanım Fatimə Zəhra salamullahi aleyhadan ayrı salmasın. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.